Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Ukrayna Prezidenti Vladimir Zelenski arasında telefon danışığı olub. RTV xəbər verir ki, bu barədə Türkiyə Prezidentinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, telefon danışığı zamanı Rusiya-Ukrayna müharibəsi ilə yanaşı İsrail və Fələstin arasındakı münaqişə, eləcə də regiondakı humanitar böhran müzakirə olunub. Prezident Erdoğan regiondakı münaqişələrin, xüsusən də İsrail-Fələstin münaqişəsinin sülh yolu ilə həllinin mümkün olduğunu və Türkiyənin buna nail olmaq üçün bundan sonra da səylərini əsirgəməyəcəyini bildirib, deyə məlumatda qeyd olunub.